Bismillahirrahmanirrahim. Ulu Tanrı inadıyla. Beyin mühendisliğine karşı Türkçe Eski Kitaplar programının 378. bölümün Allah'ın lütf kerem ilə başlayıram. İnşallahca xeyirli olsun. Gedək görək bu günləri hangi kitab bizim şansımıza çıxır. Dünən bir kitab açdıq, cəlib idi, amma yetirib onu oxumağa vaxtımız olmadığı üçün qaldı bu günə. Gedək görək ki, o kitab nədir? Risale-i Nuriye idi. Aha, 3 fail o. Badkubi. Badkubi'nin adına açılan bir kitab idi, dünən gördük. Bir ayrı kitab da açaq ki, görək Divan-ı Nəcati Bəy. Nəcati Bəy. Görək ki, bunlar nə haqqındadır? Kaşgarlı Həzrətlərindən Allah Teala rəhmət eləsin, adına bir kitab açmışdıq oxumağa. 3 faili var idi içində zahirən. Amma o cür ki oxuduq, o əvvələn çap idi. Çap olduğu üçün oxumadıq. Çox sadə idi. Yəni mən insafən çap olduğu üçün çox rahatlaşdım onda. Çox rahatca oxumaq olurdu. Sadə, səmimi bir dillə yazılmışdı. Amma çap idi. Yəni qələm deyildi. Qələm biraz oxumağı çox zordur. Əl xətti çox fərqli olur. Və sonra da gördük ki, onun halda o oxumadıq. Bugünkü kitabın sürətlə bir baxaq görək nə vəziyyətdədir. Sonra qeydib baxarıq. Cildi görürük bir çox şütrayı şütrü deyə bir rəng var idi bizim çətlərdə deyərdilər. O rəngindən bunun cildin nəzərə gələn bir parça cild ya da gön cildidir. Mənə parça gəlir. Dövrəsində də gözəl üstündə nəxşələri var. İçinə baxırıq, içində Osmanlı dövrünün dediyimiz kimi nəqqaşisi çəkilibdir. Santimetri qoyublar, ölçülər görər ki, bunun neçə santimetrdir eni. Kitabın eni deyəndə açıblar, kitabın iki tərəfində cildin açıblar. Və əlbəttə mən deyirdim bu şeydir, dünənki baxanda deyirdim ki bu Şirazəni beləsə açıblar, arxasıdır kitabın, yəni cildin eşik tərəfidir. Amma indi görürüm ki, yox, o cür deyilmiş. Kitabın için açıblar, içindən geçibdir 30, əgər səhv eləmirsəm, 37 ya 38 santimetr, yəni hər tərəfi 16 santimetr, hər bir səhifə 16 santimetr enindədir. Boyu isə 31 santimetr yarımdır kitabın boyu. Bu kitab Kitabxane-i Məclis Şurayı Milli deyə üstündə yazılıbdır. Adı yazıb Təcridul Lüğat. Bunu elə adım burada yazaq. Burada yazmışmışıq, heç ehtiyac yox imiş, bunu yazaq. Cələsi 378 Avril ayının 29-u 20-26-cı ildir. Məsihi il olduğu üçün. Tamam, bu qalsın. Bunu burada yazaq. Davamını da burada yazarıq. Bu kitab adı Təcridul Lüğatdır. Əli Badkubi adında bir şəxs bunu yazıbdır. Və sansur idarəsindən keçibdir. 63-37 deyə belə bir nömrə də orada yazılıbdır. Bazrəsinin altında ya sansur idarəsinin altında. Və bu kitabın əlbəttə ki 200 səhifəsinin aynı şəkildə salıblar. Biz keçənki cələsədə buradakı gördüyümüz möhrün üstündə İranda nə cür şayi olur, nə cür tarix düzəldirlər, onun haqqında bir misal verdik. Burada möhür vurublar. Möhürün üstündə yazıblar Kitabxane, Muze və Mərkəzi Əsnad-ı Məclis-i Şurayı Milli. Nə deməkdir? İran Şurayı İslami, üzr istəyirəm, Məclis-i Şurayı İslami. İslami Şura Məclisinin əsnad mərkəzi, muzəsi və kitabxanası deməkdir. Sonra da buna tarix vurublar.
302. Nilomatik yazıb, əlbəttə burada təsis. Bilmirəm nilomatik nə mənə olar? Ya filomatik. Belə filmoling. Oxunmur Kamil, bunu ona görə bilmirəm nə cür oxuyacağıq. Hər halda 1302 yazıblar. Məclisi Şurayı Milli Qacar dövründə Müzəffəreddin Şahın əmrindən sonra, əlbəttə o məclis milli deyildi. Məclisi Şura idi, şey deyildi. Əslində ədalətxana üçün idi o. Yəni məclis şey deyildi. O məclis hər halda başlandı, adında onun işimiz yox. O 1285-ci ildə. Yəni indi bununla baxsaq 120 il öncə. 120 il öncə o məclis düzəldi və kitabxanası da aynı zamanda başladı. Amma bu şey ki deyirlər, kitabxanə, muzey və mərkəz əsnadı Məclis Şurayı İslami, bu 1380 illərində, yəni hududən 20 il bundan öncə, 25 il bundan öncə, dünən bunu araşdırdıq şeydən də, Cimna ilə araşdırdıq. 25 il öncə, 1380 illərində bu məclisi, bu kitabxananı düzəltdilər. Yəni kitabxana deməyək, mərkəzə əsnad, muzə və kitabxana. Bunları o zaman düzəltdilər və taza məclisə daşınan zamanda. Amma görün tarixi nə ediblər? 1302-yə vurublar. Qacarda hələ feylən Əhməd Şahdır, Allah rəhmət eyləsin və o zamana. O halda ki, Rıza Şah belə Pəhləvi dövrü 1304-dən başlayır və Cümhur İslam 1357-dən başlayır. Bu bir tarixə əl aparmaq və tarixi çevirməkdir. Hər halda bu qədər fikir edirəm ki, İranda o şeyin tarixə əl aparmanın tövzihi yetər. Gedək görək ki, kitabın özünə baxırıq. Kitabın özü çox gözəldir. Yəni burada vurubdur Kitabxanə-i Məclisi Şurayı Milli 1320. Əcəba burada bir dənə möhür vurub, bu da bir ayrı möhürdür, calibdir. 1330-dur, 1320-dir. Belə bir şey də burada yazılıbdır. Yəni bu da bir ayrı möhürdür, amma Məclisi Milli deyə. Kitabın özünə baxırıq. Kitab 4 bölümdən təşkil tapıbdır. 4 bölümdən ibarətdir. Əvvələn deyim ki, yazıların dövrəsində bir dənə şey var, çarçivə çiziblər bir xəttinə, 2 xəttinə deyil, bəlkə də 2 xəttinədir. Mən bir xət görürəm, bir tərəfdə 2 xət görsənir, bir tərəfdə 1 xət görsənir, hətta bir tərəfdə 3 xət görsənir. Ona görə təşxis verir. Aha, bunlar yazıları bölüblər tazaşdan. Üstdə bir dənə bir türkcə bir şey, elə bir şeirdir yazıblar, belə bir şey görsənir. Onun altında bir dənə 3 milimetr fasilə ilə bir çarçivə, tazaşdan altda qırmızı xətt ilə bir ayrı bir yazı, ehtimalən farsıcadır. Onun altında bir 2 santimetr boyunda bir yer, kitabın iki tərəfində, həm baş tərəfi, həm də kitabın vərəqi açılan tərəfində bir sütundur. Orada da bir ayrı bir şey yazıblar. Onun nəqqaşısı var, onun içində yazıları. Of, nəzərimə bir ayrı kitabdır. Aşağıda əsli kitabda ortadadır. Bu 3 dananın ortasındadır. Bunun bir gözəl bir üstdə müstəqil bir təzhibi var ki, heç birisinə bənzəmir. Nə Səfəviyyə dövrünə bənzir, nə Qacar dövrünə bənzir, yəni Azərbaycan şeyinə bənzəmir. Bu bir dənə fərşli qoyublar onun başına. Yəni beləsi bir, dəqiqən bir fərş modelindədir. Nə Osmanlı kültür mərkəzinə bənzir, nə də Hərat kültür mərkəzinə bənzir, nə də ki Ukrayna kültür mərkəzinə bənzir. Heç birisinə bənzəmir, müstəqil bir şeydir. Bu da nəzərimə gəlir ki, bunun taza olmağını göstərəcəkdir, amma baxarıq görürük. Sonra onun altında Bismillahla əsli yazı başlanır, səfələr bu cür davam edir.
Bəzi yerdə o dedik ki, ikinci bir kitab kimi ki vardı. İkinci, yəni dördüncü, 3 və 4-cü səhifədə o yarıçılıqdır. Yəni yazılmayıbdı, yeri boş qalıbdı. Yəni bunu yazacaqmışlar. Getdikcə bunu görürük. Ehtimalən orada kitabın içinə raci olan bir şeyi orada tozih verilmişlər. Üstdəki 2 dana qalır, amma o şeydir. Çox gözəl bir xətti var orta. Əlbəttə kitabın hər 4 tərəfinin çox gözəl xətti var. İnsafən əl yazması məhşər bir əl yazmadır. Bu bais oldu gözəllik. Mən əslində kitabın özünə fikir vermədim. Kitabın kağızı nəzərə gələn şeydən düzəlibdir. Bir dənə bundan əks alaram, qoyaram. Bu birinci səhifədən əks alaraq qoyarıq. Hələ indi yox, amma sonra qoyarıq. Çünki bu istəmirəm ki, şey eləsin. Bu kağızı nəzərimə gəlir ki, o tərəfdən düzəlmiş bir kağızdır. Ona görə də çox gözəl görsənir, qalin və möhkəm görsənir məncə. Kitabın 71 səhifəsi var PDF-də və PDF-in də hər səhifəsində 2 dana səhifəni kitabdan görürük. Bu da deyər 142 səhifəyə rast gəlir. Əvvəldə 2 səhifə, 3 səhifə təkrar olmuşdu. Onları çıxsaq tamam, qalanı doğru gəlir. Dediyim kimi o ortada haşiyə kimi dediyimiz yer çox yerdə yarımçılıqdır ya da yazılmayıbdır. Qalan şeylər çox gözəl vəziyyətdə davam edir. Yazı olanda daha gözəl görsənir, yazı olmayanda dövrəsi biraz tumansaq kimi bir şey görsənir. Bəzi yazılar, bunlar yadımdan çıxdı deyə, qırmızıdır mətnidə və şeirlərdə çoxdur. 1285-ci ildə yazılıbdır. Tarixi son səhifələrdə, yəni PDF-də 64-cü səhifədə buna bir şey yazıbdır. Bunu oxuyaq yazıb. Qəd təmmət, yəni səhifəni biraz da qeysəm arxiyə, tamam. Qəd təmmət hazihin nüsqəti şərifəti zəkiyyəti Türkiyyə mütəzəmminətən ələn nəsihəti vəl-muizə və tədibi vəl-irfan vəl-məcazi vəl-həqiqəti vəl-hikməti vəl-tibb və sulukin fi avzihi təriqəti ən-nəbəviyyəti vəl-əyimmətil-isna-əşəriyyəti fi əşrə salis 13 min şəhri zilqədi əl-həram. Pəs olacaqdır yazı tarixi. Yazı tarixi fi əl-əşri əl-salisi min şəhri zilqədə əl-həram səniyi, bunu ədədlə yazıb. 1, 2, 8, 5. Hicri qəməridir. Çünki daha o şeylə yazdığı üçün, ayları bunları yazdığı üçün bilirik ki, bu beləsidir. Yəni, bu kitabı hesablasaq, tarixin, görək ki, bu hangi tarixdə yazılıbdır, ona bir baxaq. İndi 1447-ci ildə yaşırıq. Bundan çıxsaq 1285, 162 il öncə yazılıbdır. O kitablardan biz oxumamalıyıq. Bizim o ölçümüzə görə oxumamalıyıq. Qalanında, orada kitab qutardı. Buradan bu üzə o kitabın yerinə biri də lüğətlər yazıbdır. Uymaq pusidən. Upmaq pusidən. Məsələn, İstəmaq xausdən. Kəlmələri, türkcələri, bir danasını türk, birin qərə. Yəni, cədvəl çəkibdir. Bunu deyək, çox gözəl bir cədvəl çəkibdir. O yazıların ki, öncədən oxuduq, onun yerinə bir gözəl cədvəl çəkibdir. Cədvəlin eni 5 dana xanəsi var, 5 dana otağı var. Uzunu da bu 3, 6, elə bir 7 danadır. 7 dana. 7 dana 35 dana, yəni hər səfədə lüğət yazıbdır. Hər sütunun biri qırmızı, biri qərə, biri qırmızı, biri qərə və aşağıdan da qərə qırmızı, beləsi davam edir. Ona görə də çox gözəl bir şey görüb. Hər xanənin içində türkcə gözəl bir xətt ilə üstdə yekə
yazıbdır türkcə, altında onun farscasını kiçikcə yazıbdır, amma hər ikisi də oxunar və hər ikisi də çox gözəl qələmlə yazılıbdır. Bu lüğətnamə olduğu üçün gözəl bir şeydir, gözəl də bir vəziyyəti vardı. Neçə səhifədə beləsi davam edir və qurtarır. Yəni çox da deyil əslində. Kitabın sonunda da yenə Səfəndisi Osmanlı dövrünün Osmanlı dövründə yazılan bir çəkilən su üzündə rəsm olan nəqqaşidən ibarətdir və sonu da cildin sonudur, görürük, işlənibdir və biraz şey olubdur. Qeydaq bunu çox diqqət eləməyəcəyik, oxumayacağıq, çünki bu 250 ildən ömrü azdır. Amma bunun bir əvvəldə bir qonuları kitabın gözəlliyinə görə bunun dörd tərəfindən oxuyacaq. Tarixini bildik, fəqət indi kitabın qonusunu da üstündə yazmışlar ki, tədridul lüğat, amma bunun əvvəldə 60 səhifəsi, yəni 120 səhifəsi küllən düz yazıdır. Axirdə bir 4-5 səhifə, yəni deyək məsələn 10 səhifə vəraq, 4-5 vəraq, bəlkə bir 10 səhifə falan o şey idi, lüğət idi. Baxaq görək ona görə bu nədir? Əvvəl bu dedik 4 bölümdən kitabı düzəldiblər. O 4 bölümə görə bunu baxaq. Çalışmaq, başmaq, yarta. İş odur tariyə vara. Ehtimalən bu irərta belə bir şeydir. Yırtmaq olacaqdı, amma 2 dənə r var. Ona görə baş tapmıram. Çalışmaq, başmaq, ırta da nədir? Sərkərdən o qufdən o pare mikonad. Yırtmaqdır. Yırtmaq. Yırırta. Belə bir şey yazıbdır. 2 dənə r ilə yırırta. İş odur tariyə vara. Başmaq, çalışmaq, başmaq, yırta. İş odur tariyə vara. Keçən günə gün çatmaz. Çalassunun günə. Çalassunun günə. Bu üstdəki yazdığı 2 beytidən 4 misrədən ibarət lüğətləri orada dedi. Aşağıda farsın qırmızca yazır ayrı bir çərçivədə. Sərkərdən گفتن پاره می کند کاران است با خدا باشد گذشته روزا روز نمی رسد اگر وصل کند روز را به روز اگر çalasın gününü günə. Ondan sonra 3-cü bölümə geçsək, orada yazır ki, qıraq yazı kimidir. Sirac adında ki zikri misalهای türki در این کتاب از همه مقاصد است. Ki mərifət kələmat ləğəviyyə və mən bunu oxumuşam öncədən, bu kitabı mənə tanış gəlir. Ki mərifət kələmat ləğəviyyə və برات اصطلاحیه ایشان بوده باشد زیرا که در اکثر اوقات ضرب امثال و در غیر معنی لغوی است بلکه اهل اصطلاح باد فی مناسبتی بلاسه bir şeydi beyn el ma'neyn icra-i misal mi numayənd və lihaza tamam belə bir şey yazıb orada. Kitabın mətninə də bir baxaq. Buradan da bir 2 səhifəni sürətlə oxuyayım, çünki bunu oxumayacağıq. Bismillahirrahmanirrahim. Elhamdülillahillazi cealena li izhari qudretihi natiqan. Vessalatu vesselamu ala men erselehu li neşri rahmetihi sadiqan ve ala alihillezine cealehumullah beynel haqqi vel batili fariqan. Siyema ibn ammihi ve vesiyihillezi huve mugavvimul islami imamen ve sabiqan femen tenaffere enhum kâne mârigen ve men tevesselehu bihim. İhtimalen ve tevessele eləcək yazıq. Və tevessele bihim sâre lahigen amma ba'd. Çünün güyed Əli Badkubi kitab mən bixan ta xasm kubi. Hüsirna sürü Husire nasiru ve nasra ve nusire hasuruhu.
ما حرکت الافلاک الکواکب الربوبیت و تحرکت الافلاک بالکواکب الربوبیه به حسب خواهش بعضی از اخوان اهل جیلان قواعد صرف و فراید الالفاظ و عبارات. Bunu görmüşdük dahi ibarat اتراک را به قسم خوشی و طرز دلکشی جمع آوری نمودی کتابی نصاب. Tamam, bunu qabaqdan oxumuşduq. Mən bunun yadıma düşdü. Bunu burada bağlayırıq, getsin. İkinci kitabımıza geçək, görək ki, bu nədir? Bu kitabı ki oxuduq, bağladıq. Bad Kubin Həzrətlərinin kitabı. Bunu öncədən də bir dəfə görmüşdük. Amma orada möhür mənə çox önəmli idi. Kitabın özündən çox mühüm, önəmli idi. İkinci kitabı açırıq, Divani Nəcati Bey. Bunun kitabın Princeton University Library Amerikada saxlanan bir kitabxanada görürük bunu. İhtimalən umaram ki bu kitabın 206 səhifəsi var PDF-də. İhtimalən elə 206 səhifə olsun, çünki İranlılar və Türkiyələr kimi qızırqanmırlarsa hər PDF-in hər səfəsində kitabdan bir səfənin əksini qoysunlar və təmiz qoysunlar. Normalda çox təmiz işləyirlər. İranda, özəlliklə İranda türkçə kitabları yetişəndə məclis olsun ya hər yer olsun, onları bir cür götürürlər ki, elə bir üstünə duman səpiblər, biraz oxumağı çox zor olur. Və hər səfiyə bəzən 2 səfə yarım qədər yer qoyurlar. Yəni çox belə şey olur, keyfiyyəti gəlir aşağıya. Kitabın cildini görürük, biraz kiçildim ki, səhifəyə yerləşsin görək. Kitabı görürük, qərə bir cildi var imiş, üstündə ağ rənginlə buna çox gözəl təzhiblər ya nəqqaşilər nə desək işləyiblər. Kitabın işlənməsi bəllidir, dövrəsi ağarıbdır, yəni çürüyən kimi olubdur, əlin təri ilə işləməklə o gönün üstündəki o qərə gedibdir, ağarıbdır. Bu bir şeydir ki, burada birincisi kitabda görürük. Kitab, fikirlə bu kitabı da görmüş olacaq. Çünki mənə bu nəqqaşı ki, burada görürəm, bu cəlib. Divani Nəcati Bəy üstündə bir kağaza 2, 4, 6, 8 quşəli bir kağazlı kəsiblər. İçində də 8 quşəli bir həndəsi bir şey çiziblər. Onun içində yazıblar Divani Nəcati, yapışdırıblar kitabın cildinə. Onun da altında bir dənə əks, ehtimalən bu əks Princeton University Library Gift of Robert Carrot 97. Bu kitab bir hədiyyəymiş. Robert Carrot adında bir adam bu kitabı bu danışgaha töhfə eləyibdir. Bu zahirən bir məçid kimi bir yerdir əksin ortası. Nə əksidir bu? Əksin ortasında və orada nədən isə EX deyə bir şey yazılıbdır əksin ortasında. Yəni o minarə ki, nə minarə demərik ona. EX Libris belə bir şey yazıb orada və altında da Əl-İlmu Yənbəul Həyat və Kitabu Həyatul Adab. Belə bir şey deyə yazıblar. Ehtimal verirəm ki, bu sonradan ora yazılmış ola bilər. Amma hər halda nəzərimə gəlir ki, belə bir əks var imiş. Salıblar, kitaba yapışdırıblar. Kitabın üstünə kağız divarı kimi bir şey də yapışdırıblar. Kağızın üstünə ki, möhkəm olsun. Gəlirik kitabın özünə yetişirik. Əslində burada bir yazı yazılıbdır. عالم چه کند حدیث بسیار یک حرف بس است عارفان را. Beləsi bir şey burada xoş xətt ilə yazılıbdır. Qırağında da 2 dənə ayrı xətt ilə bir şeylər yazılıbdır. Divani Nəcati bəyə yetişirik və burada kitab naqis qalıbdır. Bunu əvvəl buradan deyim. Kitab naqis qalıb zahirən. Çünki bunun gəliblər birinci şeirin, divanın başlanğıcın misrələri ayırıblar. Hər misrə, yəni
Şeir bilirsiniz iki yerə bölünür. Birinci misrəyi hər beyt. Birinci misrəyi və ikinci misrəyi bir-birinin altında gəlirlər. Bunları salıbdı ayrı-ayrı. Yəni birinci misrələri salıb bir dana çarçıviyə, ikinci misrələri bir dana çarçıviyə. Amma o birisləri daha salmayıb. Bir də qıraq yazısı var ki, orada da şeiridir və ləhu yazıbdı. Onları da salmayıbdı. Xətti çox biraz oxuması zor xətti. Fikir edirəm bu kitabı görmüşük. Dediyim kimi burada acaba bu nəzərə gələn kitabın birazı da kəsilən kimi olub, nə olubdur? Bəzi çünki yazı gedibdir. Məsələn, burada kəsilən kimi görsənir, amma məsələn bu bir səhifədə yox, amma bu səhifədə bəzi misrələrin əvvəli kəsilən kimi olubdur. Mənə belə gəlir. Ayrı kağız. Aha, mənə belə gəlir ki, indi bunu belə təşxis verirəm ki, bu əksi salanda buna görə ki, bu səhifələrin ikisi də düşməyə, gətiriblər kağız qoyublar bu səhifənin üstünə. Bəzən bu ağnayıb gəlibdir, bu birisi səhifənin də üstünə düşübdür və yazılar da görünmür. Yəni mən əlan burada onu görürəm ki, bu ikinci səhifədir, yenə də ondan sonra elə o iki səhifədən sonra düzəlir. Amma dediyim modeldədir. Yəni kağız züyüldəyibdir, iki yerdə gəlibdir, ağlayıb gəlib onun üstünə. Bu adam özü ki dünyada təkdir bir dəfə gəlibdir, ölübdür. Ya bu yazar, yəni katib ya nüsxəçi elə əl yazısı da ona tay bir danadır. Bunu oxumaq biraz zordur, amma məsələn %70, %80 oxuya bilərəm, ehtimal verirəm. Bəlkə də az, bəlkə də çox. Qeydib baxmalıdır. Kitab 206 səhifədir və aynı xətt ilə davam edir. Hər səhifədə 3 dana biz şeir görə bilirik və bəzən qıraqda, ehtimalən yaddan çıxıbdır, qıraqda yazırlar o şeyi, bir beyti ya iki beyti orada görürük. Bəzi yerdə nəzərə gəlir ki, silinibdir. Yox, bu da rəhdə əllə yazanda bu əlinin burası gərəlibdir. Rəng çıxıb əlinə, kitabın orası biraz gərəlibdir. Qədim bunlar olardı, ona görə də ki, olmasın, bura bir kağız qoyardılar ya da bir təxtə qoyardılar, təxtənin üstündə yazardılar ki, əl dəyib o kağızın, rəngin, keyfiyyətin xərablamasın. Burada bir qıraq yazı görürük, mətn yazı ilə fərqlidir. Yəni, bunu bir ayrı adam yazıbdır. Çox fərqli, gözəl deyərəm, əl yazı deyim. Yəni, bunu ehtimalən xəttat yazıbdır, bunu da şairin özü yazıb. Belə nəzərə gəlir mənə. Burada da tazaşdan qıraq yazı görürük, bir ayrı qıraq yazı. O elə bu xəttin özü iləndir, yazılıbdır, ehtimalən şeirin davamıdır. Yenə burada bir ayrı yazı görürük. Bu da ayrı, yox, bu adamın elcəyinə xəttidir, biraz yoğun midatla, yoğun qələminə yazıbdır. Çox ciddi bir kitabla qarşı-qarşıyıq və kitabın içinə su gəlibdir. Bunu da yadımdan çıxdı deyə mən indi gördüm, diqqət edin. Çünki bu kitab fotokopudur. Bunu da deyim ki, kitab fotokopudur. O fotokopu olduğundan dolayı biz bunu çox daha görmürdük suya. Amma nəzərə gələn 2 dəfə bu kitaba su gəlibdir. Yerləri qalır. Bəzi yerdə çox görsənir, bəzi yerdə biraz az görsənir. Bilmirəm nədən dolayı. O cür görsənir, amma o cür görsənir. Mən deyirdim, kəsafətdir, amma sonra gördüm ki, o cür deyil. Yenə də burada səhifə 103-də bir daha fərqli bir əl yazı görürük ki, nəzərə gəlir ki, hətta farscadır. Əlbəttə, baxmamışam, görürüm, kitabın hələ üçün oxumamışam, bilmirəm ki, dili hangi dildə yazıbdır. Əsli kitab, yəni əsl o şeirlərin hamısı bir xətt ilə yazılıbdır və bu xəttdə ehtimal verirəm ki, şairin öz xətti olacaqdır, amma heç dəlilim yoxdur hələ feylən buna üçün. Bir iddiadır, sadəcə xəttin özəl olduğuna görə
Yəni təhcə dəlilin budur ki, xətt gözəldir, amma şair özü də yazsa qaidətən gərək əvvəlcə şeirin bir ayrı kağızda yazıb, sonra buna köçürübdür. Yəni bu cüzü ola görə bilərəm, çünki qərələməyibdir. Qərələmədiyi üçün də bu odur. Amma bir dənə bir şey də mənə deyir ki, bunu yazar, bir nəfər yazıbdır. Niyə? Orada da və ləhu eyzən deyir. Və ləhu eyzən hər şeirin başındakı deyir, yəni ki, şairə qeytərir. Əgər şair özü yazsaydı, yazmazdı və ləhu eyzən. Yəni, elə o cürsi yazardı şeirləri bir-birinin altında, ya da ki, məsələn, baxarıq, görürük ki, nədir, amma mənə gəldi ki, bu bir ayrı adam üzünlə, bir ayrı kitabın üzündən yazıbdır. Xətti bu cürmüş də, bu cürsi yazıbdır. Xəttat deyilmiş əslində. Amma hövsələ xərcə veribdir. Baxsaq görürük hangi ildə yazıbdır, o çox gözəl olar. Kitabın gəlirik sonlarına yetişdik təqribən. İndi burada nə cür təşxis verəcək ki, bura təqribən son səhifədir. Sonra bir səhifə boşdur, ondan sonra da bunun içində hər şey yazılıbdır və ayrı adamlar yazıblar. Burada da bir tarix görürük. Bunu qeydib, hətmən bunu oxumalıyam ki, görüm nədir. Amma sonra yenə də görürük ki, şeir davam edir. Aynı xəttinlə bir ayrı şeir burada görürük. Yenə də ayrı xəttinlə görürük burada. Yəni, həman xəttinlə görürük. Beləsidir, ayrı xətt dedim, iştibah elədim. Kitabın burada da Allahümmə inni əsəlükə ya xaliqi nə mənədir? Bu 1331 ya 331 yazıb, amma ola bilməz. Onun üçün burada o cür bir tarix kimi görürük, amma 331 nə mənə ola bilər? Şeirin son səhifələrinə gəlirik. Ehtimalən bu 2-3 səhifə son səhifəyə baxırıq, ya da son səhifədə əslən. Kitab çürüyübdür. Heç buracan bu diqqət eləməmişdim. Kitab indi ki, axirə gəlib o səhifələri görürük. Kitabın qıraqları təqribən çürüyübdür və qatlanıbdır. Ucları, səhifənin ucları, özəlliklə bu qıraq ucları ki, 90 dərəcə geri olsun, onlar qatlanıb və dairə şəklinə gəlibdir. Bu səhifəyə həm su gəlibdir, həm də ki, çox kirlənibdir, rəngi qatışıbdır və oxumağı daha zor ola bilir. Kitabın axır səhifəsi oymuş və getdik cildi də gördük. Bir şey yoxdur. O tarixi bir baxım görüm, o tarixlərdən bir şey çıxada bildik kitabın haqqında. Sonra davam eləyək. Bihari ارتشا قواسıdır Ali Həsən Cayi, Məhəmməd Mürtəşirlər başıdır Əsəd Qəpudani, Əzizi rüşvəti canağıdır, çanağıdır, şərif münkəbir qəbağıdır, şəhri şeytan çırağıdır, sönməz heç şəmidani, kəmalün Müstəfadır, Hud qərandaş əməkdaşi. Burada bir şey də yazıblar, əyri də yazıblar, oxuya bilmirəm. Bu kitabda çox zor çəkəcək, yox qətən. Çünki çox bir fərqli yazmadır. Burada bir şey tarix görə bilmədim. Sultanül Nəmənə burada bir şey yazıblar. Əl-Qəzn, Məlkün Nikar, məscidə qoymar meykədəndə sordular. Məscidə qoymadılar meykədəndən sordular. Nə həlal yarar olduq, nə hərama yetirdim, belə bir şeydir. Bu kitabı biraz çevirək, görək ki, bunu oxuya biləcəyimiz bir yer var. Budur adət, budur qanun əzəldən, vəfa gəlmədanmış, demə gözəldən, dinlə dəymə gözəldən, belə bir şey. Vəfa gəlməz imiş, vəfa gəlməz imiş, dəymə gözəldan. Bu bir şeirdir, orada beləsi bir qıssa, bir şeydir. Biraz da çevirək görək kitabını. Burada bir tarix görürəm, o tarixi oxuyayım, əgər eləyə bilsəm, calibdir. Sahibi, bu oxumadı.
fi 27 şəhri Rəbiül Əvvəl fi səneyi 1023 kitab fi İstanbul yox ehtimal ketan fi İstanbul fi təhdi Bəni Osman vallahu a'lemu bis-savab və küllü min mən yeqra'uhu hazal hurufi neslun fazlehu beqai yeqra'uhu lena vahidun fatiha livecillahi teala amin. Burada bir tarix yazıb kitab haqqında. Yəni ehtimalən bu kitaba gedəcəkdir. Bu əlyazı ki, ələn tarixi oxudum. Bu əlyazı kitabın əlyazısı ilə, şeirlərin əlyazısı ilə yerlə göycə fərqi var. Onun üçün bu tarix yazılanda o şeir var imiş. Yəni o bölüm var imiş. Bu kitabın sahibi ehtimalən bunu yazıbdır. Oxumağında biraz zorlanır adam. Fi 6'ye. İndi bu İkinci kitabımızın adını yazaq. Ad Divan-ı Nəcati bəy. Tamam. Biz bu tarixi əgər nəzərdə alsaq, deyək ki, bu Malik yazdığı tarix, beləsi bir şey yazsaq, məncə cəlib olar. Malikin tarixi, beləsi bir şey yazsaq, o bizə bunu deyər ki, fi 26'ye şəhri Rəbiül Əvvəl fi səneyi ədədlə yazıb 1, 0, 2, 3 1023 kətandır ehtimalən ya da kitab olacaqdır. Ayrı bir şey. Kitab fi İstanbul fi təhdi Bəni Osman. Buradan kitaba görə vallahu a'lemu bis-savab və kullu men yeqra'uhu hazal huruf. Hər kəs bu şeyləri oxuya hurufi nes'alu fazlehu. İhtimalən beləsin. Nes'alu fazlehu biqai yeqra'atu lena vahidun. İhtimalən bir qəraət olacaqdır. Beləsi olubdur. Mən beləsi görürəm. Qərəti lena vahidun fatiha. Bir qəraət olacaqdır. Beləsi yazılıb. Bir qərəti lena vahidun fatiha. Livətillahi teala amin. Biz bunu oxuyanlardan istiyoruz ki, bəllidir, adam türkümüş, ərəbisi də yaxşı deyilmiş, amma bir şey götürüb yazıbdır. Məsələn, ərəblər bu cür yazmırlar. Fi səneyi, fi 26 şəhri Rəbiül Əvvəl, fi səneyi 1, 0, 2, 3 kitabı fi İstanbul, fi təhdi. Bəllidir ki, adam türkcəni çevirir, ərəbcə bir şeylər tapsın, yazsın. Ona görə cümlələr naqisdir. Amma bu tarixdə bu kitabı şey edibdir. Yəni, bu bizə gözəl bir tarix verib ən azından. Biz bilirik ki, bu kitab bu zamanda var imiş. Neçə il bundan qabaq? Bunu əvvəl hesablayaq. İndi 1447-ci il deyirik. Bundan çıxsaq 1023, 1, 0, 2, 3'ü çıxsaq bundan. 424 il bundan öncə bu kitab yazılmış ola bilər. 424 il öncə bu kitab alınmış olubdur. Ondan öncə yazılıb bu kitab. Yəni, bəlkə də 50 il, bəlkə 100 il ondan öncə yazılmış olubdur. Amma qələm çox bir əcibə bir qələmdir. Bunun qırağında ayrı bir şeylər də əcəba görüb oxuya bilər miyiz ki, burada çoxlu qatışıq bir şeylər yazılıbdır. Müxtəlif xətlərlə yazılıbdır. Bu tarix bizə önəm daşıyırdı. Ona görə onu oxudum, tarix olduğuna görə. Səndə Bencilin tərəfə baxaq.
son səfərlərə baxıram, bir tarix görmürəm, ona görə qeyd edirəm kitabın əvvəlinə. Fikirlərim bu kitabı həttəmən bir dəfə görmüşəm. Mənə həm rəngi, həm bu nəqqaşısı və həm əl yazması tanış gəlir. Divan-ı Nəcati bəy. Görək bundan oxuya biləcəyik ya yox. Fikirlərim bu da o kitablardandır ki, demişik oxumağı. Mən nəzərimə gəlir görmüşük. Var ikən cananə köklüm can ilə biraz da yekəlləx, bəlkə oxuya bilək. Var ikən cananə köklüm can olmaz aşina. Şəm'i qoyun timrə, şəm'i qoyur təmilə, pərvanələr olmaz aşina. Pərvanələr olmaz aşina. Şəm'i qoyur timlərlə. İndi burada bu xəttə tanışmağımız zaman aparacaqdır. Şəm'i qoyub qeyr ilə pərvanə olmaz aşina. Şəm'i qoyub qeyr ilə pərvanə olmaz aşina. Var ikən cananə köklüm canə olmaz aşina. Şəm'i qoyub qeyr ilə pərvanə olmaz aşina. Cani bu dənlədərən simnən ki peykanıdır. Sinemdən ki simnən ki peykanıdır. Qəlbə ahın olmayan meydana olmaz aşina. Tamam. İndi burada yavaş-yavaş biz bu əlifbanın fərqlərini əvvəl tanımağa. Bu bir özü çox üzrə. Əvvəl nalələri canə. Namənin axırı kimi NH yazıbdı, amma biraz aşağı əyibdi. Nunların özün H yazıb üstünə nöqtə qoyubdu. Nundur əgər ehtimalən. Cani yürüdükləndə cani bu dinləndirən cani bu dinləndirən simdən ki peykanıdır. Bu nən olmayacaq, axırı T olacaqdır. Siment ki peykanıdır. Qəlbi ahən olmayan meydana olmaz aşina. Şah təbibi sənin gəldi kaş o mahi xutay. Şan ola bilər. Burada silinibdir. Xətt ikisi almışlar, onu siliblər. Siləndə bu da gedibdir. Bir dənə ayrı şeirə baxaq ki, əvvəli axırı düz olsun. Onu eləyə bilək, bəlkə oxuyaq. Bu xəttlə tanış olmaq. Bu xəttlə tanış olmaq özü bir hünərdir. Yəni bunu anlamaq, bunu oxumaq, kəşf eləmək bunu çox da zaman aparmaz. Məncə 2 saat, 3 saatdan bu kitabın üstündə işləsə, bunun hərfləri necə yazır, hər hərfi necə yazır və bir-birinə bağlayanda hərfləri necə onu qavışdırır, fırladır, dolandırır, bir-birinə yapışdırır, onu adam öyrənər. Mən əvvəl bir iş görüm, bunu biraz kiçildim, bundan bir əks salım. Görək ki, çox da uzun kitabdır zahirən. Gedim bir ayrı səhifədən salım əksi ki, burada oxunmur. Buradan salaq əgər olsa. İstirdim mən o kitabın adını bilməsin hələ feylən. Cimnay və ya o birisi. Biz eləyə bilək oradan. Bir məlumatlar alaq bunun haqqında. Gedək buradan və
ehtimal verirəm ki, mən burada bir şeyi nömrə ilə açmışıq. Birinci nömrə, ikinci nömrə. Bunu açaq görək nədir? License terms. Kitabi 40 vəzir. Tamam, bunu baxarıq. 1, 2, 3, 4. Bunlar hər nədir? Bir kitabın müxtəlif cüzvləridir. Ona görə bunları açdım. Bunlar qalsın. Gedim indi burada shot screen elədiyimizi edit eləyək və görək ki, bu bizə oxumaqda biraz köməklik eləsə yaxşı olar. Yəni kəşf eləməkdə bu hərfləri. Bir dənə rəmzdir. Əslində bu rəmz, farsda rəmz quşağı deyirlər. Bir dənə şifrəni açmaq kimidir bu kitabı oxumaq. Onun üçün əgər bu əlyazmanı oxuya bilirsən, mənə şey olubdur. Əgər bu əlyazmanı oxuya bilsən, yazasan ki, mən də onu oxuya bilim. Görək ki, bunu oxuya biləcək ya yox. Oxuya bilsə yaxşı olar, amma inanmıram oxuya bilsin. Bu əlyazma çox gözəl bir nüsxədir və müxtəlif şeirləri ihtiva edir. Mətni Cığatay əski Anadolu türkçəsi ilə Osmanlı xətti ilə yazılıb. Əlimdə gəldiyi qədər onun bir qismini sizin üçün oxuyub çevirərəm. Əlyazmanın orta hissəsindəki qəzəldən bir neçə beyt. Şöylə yar bu göqdə aşiqdə beyğanədir ovliya. Görək belə bir şey var ya yox. Gedək öz kitabımıza. Şöylə yar çünki aşiqə beyğanə olmaya. Bu fərqli demişdi. Biraz kiçik yazaq görək ki, oranı şöylə yar bu göqdə aşiqə beyğanədir ovliya. Belə bir şey yoxdur orada. Bunu mən biraz kiçildim hər ikisin. Aha, tamam. Şül yar çünki aşiqə, mən bunu biraz yekəldim indi. Ən yaxşısı buradır ki, bunu olmadı. Buradan idi. Tamam. Şül yar bu gökdə, yox bu deyil. Belə bir şey yoxdur. Burada. Şül yar çünki aşiqə biganə olmaya. Taşlar mıdır ani ki divanə olmaya. Taşlar mıdır? ehtimalən olacaq. Burada müşkilər mücürzündə bunda belə bir şey burada yoxdur. Onun üçün bunu qoyduq kənara. Oxuya bilmədi. Bunu qoyduq kənara. Əvvəldə də qələt yazmışdı. Osmanlının əl yazma çox gözəl bir nüsxədir və müxtəlif şeirlər ihtiva edir. Burası okey. Gözəl görə bilər. Mətni Cığatay. Cığatay da deyil qətən. Anadolu türkçəsi ilə Osmanlı xətti ilə. Osmanlı xətti də deyil. Osmanlı xətti deyəndə İdari xəttdə, Osmanlıda bir idari əlyazma var. O əlyazma gərək olsun, o deyil. Və şeiri də düz oxumayıbdır. Yəni, həm yazmasında düz yazmayıbdır. Tamam, bu qədər yetər, o eləyə bilmədi. Biz bunu özümüz qeydək və oxumağa başlayaq. Bu birinci, ikinci səhifə mənə biraz zor gələcək, çünki biraz da naqisdir. Onu buradan qoyaq ki, elə dördüncü səhifə ki, orada bu şeydə kitab da başlamışdı oxusun. Cimnay başlamışdı oxusun. Oradan başlayaq.
Gülşen eşkün ahu nale bülbüldür bana. Gülşen eşkünde ahu nale bülbüldür bana. Sinem üzren za'mi peykanın, zahmi peykanın kızıl güldür bana. Sinem üzere zahmi peykanın kızıl güldür bana. Kızıl güldür bana. Camı büdüm bülbül gibi ben zar zar ağlayın. Burada bir kəlmə əvvəldə yazıbdı, oxun. Dəm bedəm bülbül kimi ben zar zar ağlayın. Sən fırağın gülşənin aləmi güldür bana. Sən fərağət gülşənin, sən fərağət Acaba bu axirdəki nə oxunur? Bu ikinci yerdəki bu hərfi görürəm, oxuya bilmirəm. Gülüstanın ola bilər. Gülüstanın aləmi güldür bana. Ya da gülşənin aləmi güldür bana. Dilbəra benlən şu abi qoxsan dəf etməyi. Dilbəra benlən şu abi qoxsan dəf etməyi vəsv halın getməz ağzında qərənfildir bana. از که سیمی روی زرده دلت نخبه kıtma beni eşk yolun bu də olacaqdı. Tamam. Burada hər yerdə bunu də oxumalıyıq. Eşk yolunda benim bunla təhəmmüldür bana. Bunlar eşk tamam. Aşk simi ru'i zerreden abdikın anbexte kıtma beni eşk yolunda benem bunlar təhəmmüldür bana. Vəsv halim nameyince erzinin dilde ançim bab eşkün hələ feylən ki bunu eləyə bilmirəm, yəni təşxis verə bilmirəm hərfləri. Biraz da yekəldim bunu bəlkə. Şül yar çünkü aşıqə biganə olmaya taşlamlıdır ani ki divane olmaya. Taşlamlıdır ani ki divane olmaya. Kimdir ki bizim bəzmi hüsnini can ile başlaya, can ile baş ile. Kimdir ki bəzmi hüsnini can ile baş ile bir şəm-i kimi yanmağa pərvanə olmaya. Şul şəhər için ne oldu bura? Ne geldi buradan? Şul şəhər içində türmə ki hazik təbib yox. Şul şəhər içində türmə ki hazik təbib yox. Bir də şul məhəllən meyxanə olmaya. Bir daxi şul məhəllədə meyxanə olmaya. Bu məhəllədə, bu də f kimi və axiri h kimi olur. Bu
2-3 yerdə təkrar olur də. Mən indi bunu yavaş-yavaş deyirəm ki, də oxumalıyıq. Görək ki, bu şeirdə çox işlədib bunu. Görək aynı mənanı verir ya yox. Şənlük həmişə gənc fəraban içindədir. Şənlik həmişə gənc xərabat içindədir. Bu da xərabat olacaqdır. Tığı da təqribən nun kimi yazıbdır. İndiki biz nun yazırıq, o cürsi yazıbdır. Şənlik həmişə gənc xərabat içindədir. Gənc olmən şu yerdə ki viranə olmaya. Gənc olmaz ehtimalən. Gənc olmaz şu yerdə ki viranə olmaya. Fətmidir ol ki çəkməyə sehr ilə səhər ilə də ayın ehtimalən xətmi də oxuna bilər. Xətmidir ol ki çəkməyə səhər ilə ya sehr ilə də səhər ilə də ayın یک midir ol ki fitneyi hesab fitneden o ki fitnede bir dane olmaya. یک midir ol ki fitnede bir dane olmaya. Sıdq ilə şul ki bəkləməyə şahın yanın sidq ilə şul ki bəkləməyə şahın yanın şətrənc mehri dostun fərzanə olmaya. Şətrənc mehri dostunda şəhrənc mehri dostunda fərzanə olmaya. Ağməsün nəcati götürməz gözünə dost. Ağməsün nəcati götürməz gözünə dost. Şul şeiri dilfərib ki məstanə olmaya. Çox zor, amma biraz oxusam bunu əsərə gözüm bu yavaş-yavaş adət eləyəcəkdir. Bunun şifrələrin ya rəmzlərini aça biləcək. Əsər etməz nə delüm. Əsər etməz nə delüm ahi səhər gah sana. Əsər etməz nə delüm ahi səhər gah sana. Məgər insaf verdə dostum Allah sana. Verə də. Məgər insaf verə dostum Allah sana. Xoş olur söhbəti mey geçən məhtab olacaq. Xoş olur söhbəti mey gecədə məhtab olacaq. Nuri sübh məclisə gəl kim demişüz mah sana. Nuri sübh məclisə gəl kim demişüz mah sana. Lohi çəməni mən oqunmağa hikayət qəmi. Şədə qəmin. Mən loh oxuram, amma ola bilər başqa bir şey oxusun. Lohi çəhrəmən oqunmağa hikayət qəmi. Gecələr sübhdəkin şəm'i tutar ah sənə. Nə dəlüm qor sünərsə nə dəlüm qor sünərsə səni şərbət bəni zəhər. Nə dəlüm qor sönərsə
səni şərbət, bəni zəhər, bu cahan böyle olur, cah be cah sana. Cah be cah, cah sana. Üç dana cah işlədibdir. Şayət də beləsi oxuna. Nə dülüm qor sönərsə səni şərbət, bəni zəhər. Bu cahanda böyle olur, cah bana, cah sana. İndi düz oldu. Göz işi yıldızını dəh bir edinirsə əgər. Göz işi yıldızını dəhbəl, beləsi bir şey yazır. Dəhbəl edinirsə əgər. Bu demək baş tapıram. Şəbi qəmdə anləməz aşkı gümrah sənə. Şəbi qəm. Yenə də burada bir kəlmə var. Oxunması çox zordur. Şəbi qəmdə edəməz aşkı gümrah sənə. Ey nəcati təşənnün ya da kafı bilmirəm, kaf oxuyayım yoxsa nun oxuyayım. Ey nəcati təşəkən lü edə xurşid kimi. Ey nəcati təşəkən lə'li edə xurşid kimi. Bir nəzər eyləsə himmətlə şah sana. Bir ayrı şeirə baxaq, görək ki, oxuya bilsək. Mən əslində gərək bunu beləsi oxumayam, çünki bu oxusam burada bunu özümlə gərək oxuyam. Yəni təmrin eləyəm, canlı yayına bu fikirlərim ki, insanları yoracaqdır. Amma onlar da görmədilər ki, bir şeyi oxumaq üçün zəhmət çəkməlisən, yorulmamalısan, qaçmamalısan. Zülfü dilbər tolmuş aid sana. Ayət də ola bilər bu. Zülfü dilbər tolmuş ayet sana. Hay miskini olmuş olacaq sana. Hay miskini. Hay miskin olmuş olacaq sana. Aşinalıq verdi divan. Aşinalıq verdi divani fəqir. Aşinalıq verən diyi, ey fəqir, neçə yüzlərdən görəndi haqq sana. Neçə yüzlərdən göründü haqq sana. Baksana haqda bana bu el-həbəs, bul-həbəs. Baksana haqdan bana ey bul-həbəs. Neçə gündə demədi qəmi bu baksana. Ey əzizim, bu səni bazar hüsn. İstəmən busni bazar hüsn ya Yusifi bazar hüsn. Ey əzizim, Yusifi bazar hüsn. İndi bu Yusifi şeirin içindən kəşf elədim, yoxsa inanmıram. Busni ya da Yusni yazılır. Məsələn, beləsi yazılıbdır. Ey əzizim, Yusifi bazar hüsn. Kəndüyü sənmək dilərlə yalq sana. Yolda sənə ehtimalən baş tapmadım. Tamam, bu çox ağırdır. Bir dəfə də deyirəm, mən bunu görmüşəm. Amma nəzərimə gəlir ki, biraz vaxt qoysam bunu bu günləri biraz o birisi kitabdan oxuyayım. Bunu qalsın, bunu mən şey elərəm. Yəni bu günləri bu kitabdan geçip onu oxuyaram. Bu bir dənə kitabdır, adı
Kitab-ı 40 vəzir. Ya da 40 verir, belə bir şey görürəm. Görüm o birislərdə də bunun adı var. İkayəti 40 vəzir. Vizr, 40 vizr. Beləsi yazılıbdır. Object Owner University ayrı bir yerdə saxlanır. Ehtimalə Almandadır ya da Türkiyədə. The University Campus License Terms. The University Computer Center Leipzig offers in conjunction with the project partners through this web application access. Tamam, bunları oturaq geçsin. Burada yazmayıbdı, bu birisində. Aynıdır, bu o kitabların şeyləridir. Müxtəlif bölümləri də ayrılıblar bir-birlərindən. Kitabın, bir dənə kitabdır əslində. Bunun indi əksinə baxdım, beləsi gördüm. Qeydim birinci bölümünə. Burada birinci səfə o danışqah da hər nədir, Almandır, haradır, o qoyubdur, İngiliscə əlbəttə qoyubdur, amma burada Alman kimi görsənir mənə. Bu birinci səfə ona aiddir. İkinci səfədən kitabın özünün qoyubdur. Amma kitaba baxanda kitabın qırağındakı səfələr görsənir. Nəzərə gəlir, kitabın ortasından bir səfədir bu. Yəni məsələn, burada bir 200 səfə kimi görsənir. Ağızda səfələrin ağızları görsənir. Onu görürük ki, rəhbərəhdir, ağdır, biraz qərədir, biraz qırmızı kimidir, biraz qəhvəyi kimidir, yenə də ağdır, qəhvəyi kimidir. Bu cürsə gəlir üstə və sarı kimi. Sarı yəni. Ələn bir sarı səfəni görürük. Sarı səfədə yazıb 40 virz. Beləsi yazıbdır. Əlbəttə virz deyil, vəyərz. Beləsi yazılıbdır. Ehtimalən məsələn bu bir şey olsun. Amma bu kitabın biraz içindən kiçiklədim, buna baxaq. Bunun xətti çox daha rahatdır. Yəni o xəttlər baxanda bu çox rahatdır. Onu mən qeydib oxuyacağam əlbəttə. Bu günləri ona vaxt qoyacağam ki, onu kəşf edeyim biraz. Bəlkə bir-iki cələsədə onun oxumağım öyrənəm və onu gələm oxuyam. Kitabı gördüyümüz kimi səfələr rəhlidirlər və dediyim kimi kitabın ortasındandır. Bu görünür. Həm ortadan kitabın səfələri ki, bir-birinə yapışır Şirazə. Oradan da görəndə baxırıq, görürük çoxdur, ortadandır. Buradan da görəndə baxırıq, ortadandır. Və bir də görürük ki, kitab birinci əl yazmaya bənzəyir. Burada indi PDF-də 6-cı səhifəyə baxırıq. Bu kitab 51 səhifədəndir. Hərəsi gedib o tərəfə. Amma nədən isə beləsi ortadan başlayıb. Ehtimalən bu bir dənə böyük kitabdır. Ehtimalən 1000 səfəlik, 500 səfəlik, beləsi bilmirəm nə qədər. Bunun içində müxtəlif nəqillər var. Biri də bu nəqildir ki, vardır, türkcə yazılıbdır. Bunu götürür oxumağa. Və bu dediyim kimi kağızları ayrı-ayrıdır. Bəzən bunun içində qırmızı yazılar görürük. Bəzən də bəzi yazıların başı üstə qırmızı xətt görürük. Bəzən də elə qara xəttdə çəkibdir başı üstündə. Heç fərq eləmir. Bəzi yerdə də qırmızı nöqtə kimi görürük. Yumuru bir şey qoyublar. Bunları görürük. Bəzi səhifələrdə azdır, bəzi səhifələrdə çoxdur. Aynı vəziyyətdə kitabın iki cürə biz bunu baxa bilirik. Kitabın bir qatdır zahirən ya da ki kağız qoyur ora, kağız qoyur. Çünki görürük burada altında bir ağ bir kağız vardı, onu görürük. Bəli, dediyim kimi bu kitabın ortasında bir nağıldır. Ondan 4 dənə faylı da onu yayıblar. Yəni ehtimalən yapışdıra bilməyiblər. Bir fayl eləyirlər, bir PDF eləyirlər. Əslində gərək bu 4 faylı yapışdırarlar, bir fayl eləyirlər, bir kitabdır üçün bu. Axirinə gəldik və yarımçılıqdır burada. Gedəcəkdir bu ikincisinə. İndi bunu da nə cür bilirik ki, o birisi səhifə aşağısında yazısı var. Oradan bilinir ki, bu davamıdır ya yox. Bəli. Bu vərəqdən o biri vərəqa keçəndə o şey olur. İndi gərək bunun axir vərəqına baxanda sarıdır. Biz gərək görək ki, bu birisi kitabda sarı vərəqla başlayıb ya yox. Sarı vərəqla başlayıbdır. İndi burada İslam var, İslam qoyubdur. O birisi səfə İslamla başlamalıdır. Aynı vəziyyətdədir. Bu bunun arxası da
Aynı olacaq, amma aşağısında bu babidə deyə bir şeydir. Bu kitabı birincisinə baxaq feylən. Birincisindən biraz oxuyaq. Bugünkü sürətlə gedək əvvələ. Dedik bu bir ayrı bir şeydə saxlanır. Leipzig ehtimalən. Islamic Manuscript Net Receive Islam HS Book Islamic falan. Kitabın gələk içinə görək ki 40 vəzir olacaqdır. Munta vizir və vəzir beləsi yazılıbdır deyə türkçəsi. Kitabəti 2 nöqtə ilə qoyub. Kitabət 40 vəzir olar, vəzir. Çünki bunun nöqtəsidir, gedib düşüb ona. Vəzir, 40 vəzir. Bismillahirrahmanirrahim. Elhamdülillahi və salatu ala nəbiyyihi və bə'd. Qutardı. Elə bu qədər. Allaha şükür və səlavat olsun Peyğəmbərə. Və bə'du, bu kitabı ərəbi dildən, bu kitab ərəbi dildən Əhməd Misri Sultan Əsri üçün tərcümə eləmiş. Kim? Bu kitabə Ərbəin Səbah və Məsadir dərlərmiş. Kitabın əsl adı neymiş? Bunu istir deyə. 2-3 bıraq burada. Ad Kitabı 40 vəzir. Bu kitab ərəbi dildən Əhməd Misri Sultan Əsr üçün, Əhməd Misri adında bir şəxs bu kitabı Sultan Əsr üçün, üzr istəyirəm, mən bunu Misr oxumuşam. Əhməd Misri Sultan Əsr üçün tərcümə eləmiş. Kim? Bu kitab adı nədir? Ərbəin Səbah və Məsa dərlərmiş. Kitabın adı tərcümə eləyib də, amma 40, mən bunu şey içində yazım. Yazar, əvvəl bunu yazar. Əhməd Misri Sultan Vəxt üçün tərcümə eləmiş ki, bu kitabə Ərbəin Səbah adı, əsl adı. Burada yazaq. Əsl ad. Nəymiş? Bunu ayrı rənginə yazaq ki, qalsın. Ərbəin Səbah və Məsa. 40 gecə və gündüz. Biz oxumuşuq bunu. Bunu biz farscasını oxumuşuq. Yəni, ərəbcədən deyir olubdur. Ərbəin Səbah və Məsa. Biz buna nə deyirdik? 40 gecə və gündüz. Bir dənə o şahdı hər gün bir qızı öldürür, onun nağılı olacaq ehtimalən. O kitabdan, Dastan-ı Hezar-ı Şəb adında, 1001 gecə kitabın adında ehtimalən onun nağıllarından biri budur. Ki, burada deyir ki, Ərbəin Səbah və Məsa dərlərmiş. Təvarixi mulukidə gətirmişlər ki, Əcəm məmləkətində bir ulu padişah var idi. Haqqı keşvər onun əlində idi. Həft keşvər onun əlində idi. Bir çox kəlmələrin üstünə səs qoyubdu. Yəni bu, tamam kəlmələrin və tamam hərflərin səsini yazmayıbdır. Bəzisinin üstündə, özəlliklə türk kəlmələrin üstündə səs qoyubdur. Məsələn, məsa qoyubdur, dirlərmiş. Bunun məsələn səsini qoyubdur. Təvarix yerində səsini qoyubdur. Mulukidə səsini qoyubdur. Gətirmişlər ki, Əcəm məmləkətində bir ulu padişah var idi. Həft keşvər onun əlində idi. Şəhriyarlar
onun tələtində roşən idi. Haqqı Teala ana bir oğul ruzi qılmışdı ki, cahan xəlqi onun hüsnündə heyran olmuşdu. Oxumaqda və yazmaqda, oq atmaqda və suda yüzməkdə, yüzmək və geri qalan kəmalıda idi. Geri qalan kəmalıda idi. Ehtimal verirəm bunu oxumuşuq bu kitabı. Mənə belə gəldi ki, bunu mən bir yerdə oxumuşum, mənə tanış gəldi bu. Atası daxi bir saat gözün qaib olduğuna doymazdı yəni, doymazdı. Və bu oğlanın anası daxi Çin məhbubələrindən idi. Xatun bir gün can təslim eylədi. Padişah daxi ba'dəl cəza səburidən xeyri məcal bulmayıb, bir müddətdən sonra axir be sultanın qızına nigah edib sarayına gətirdi. Birkaç müddətdən sonra xatunun şəhzadiyə iştihası kəsib qələbə eylədi. Şəhvətdən məcal qalmayan oğlanın yazıbdı. Şəhvətdən məcal qalmayan oğlanın fürsətin gözlərdi. Məgər oğlan daxi bir ustaddan elmi heyət və nücum öyrənməyə məşğul idi. Məgər kim ustadi ol vaxt oğlanın taleyində nühusət əkbər görərdi. Oğlana etdi. Ey şəhzadə, əgər biraz burada bəllidir bu, məsələn kömür kimi bir mürəkkəb ilə yazıblar. Dağılıbdır. Yəni yazılar dağılıbdır. Fikirəm kitabı görmüşəm. Yəni indi oxuyuram nağılı, əslində mən bu kitabı görmüşəm. Mən fikirlərim bunu burada bağlayayım. Çünki o qabaqdan oxumuşam, bunu ehtiyac yoxdur oxuyayım. Qeydim o kitabı, yəni burada qutarım, qeydim onu mən özüm burada canlı olmayaraq bu kitabı, bu şeiri kəşf rəmz eləyim və bunu oxumağa çalışım. Əziz dostlar, hər halda bu günləri 3 dənə kitabla tanış olduq. Təcrid-ül lüğatı qabaqcan oxumuşduq. Ona görə bunu üstündən keçdik. Və həm də ömrü az idi, ona görə keçdik. İkinci kitab Divan-ı Nəcati bəy. Çox ağır yazılıbdır, çox çətin yazılıbdır. Əl yazması dünyada özəl və taysız ola bilər deyərəm. Bir şifrə kimi ya bir rəmzi kimi buna şifrələr qoyulmuş yazmağında, yəni bunu kəşf eləmək lazımdır. Bu 424 il bundan qabaq bir tarix bunun üstündə qoyur, yazılıbdır. Orada bəllidir ki, bu kitab 450 ildən o üzə bəlkə ömrü ola bilər. Onu tadaşlar indi öz vaxtımda gedəcəm oxuyayım. Üçüncü kitab ki başladıq. Kitab-ı 40 vəzir ki, nəzərimə gəldi bunu qabaqdan oxumuşuq. Ona görə bunu da burada bağlıram. Çünki çox tanış gəldi. Tanış gəldiyi üçün həttəmən oxumuşam ki, bu qədər mənə tanış gəldi. Tamam, burada bu günü qutaraq Allaha şükür olsun. Hər halda 3 kitabın adı ilə tanış olduq. Amma bu kitabda düzdür. Bu Divan-ı Nəcati ilə öncə görmüşəm. Amma bunu gedim və özüm oxuyayım. Sağ qalın, inşallah bir ayrı gün sizlərlə görüşərik və ayrı kitabla tanış olarıq. Sağ olun, sağ qalın.